Uşaq vaxtı nənə-babalarımızdan, daha sonra isə böyüdükcə valideynlərimizdən eşitdiyimiz təzyiqim düşdü, təzyiqim qalxdı ifadələrini gəlin bu videoda aydınlıq gətirək. Deməli, bu videoda öyrənirik. Ümumiyyətlə, qan təzyiqi nədir? İkincisi, onun artması hansı kimi fəsadlar verə bilər və onun düşməsi hansı kimi fəsadlar verər? Əvvəla ürəyimizi qısaca bir nəzər salaq. Deməli, insan ürəyi döş qəfəsində, ortada biraz sola meyilli şəkildə yerləşmişdir. İndi mən sizə sxematik şəklini göstərim. Baxın, bu bir insandırsa əgər döş qəfəsinin bu orta hissəsində təqribən ürək yerləşir. Bu da bir başqa şəkildir. Burada isə ağciyərlərin arasında gördüyünüz bu hissə ürəkdir. Gördüyümüz kimi ürəkdən damarlar çıxır və ürəyə də bu mavi rəngdə gördüyünüz də ürəyə gələn damarlardır. Bu çox önəmlidir. Belə ki, ürək qan deposudur və öz deposunu az öncə göstərdiyim damarlara itələyir qanı. Və ürək qanı damarlara atarkən müəyyən təzyiqlə atır. Yəni, müəyyən bir qüvvə ilə artır. Necə ki, siz krantı açanda krantdan su müəyyən təzyiqlə gəlirsə, ürək də həmçinin içindəki qanı onun əsas damarlarına o təzyiqlə ötürür. Və biz buna yuxarı təzyiq, sistolik təzyiq deyirik. Bu, normal insanlarda adətən 120 qəbul edilir. 120 civə sütunu. Və bu təzyiq isə daha sonra onlara birləşən digər damarlara yayılaraq müxtəlif orqanlara gedir və orqanları oksigen və qida maddələrlə təmin edir. Bir də vardır ki, bizim diastolik təzyiqimiz, yəni aşağı təzyiq. Hansı ki, 120-nin 80-ə deyə norma qəbul olunmuş təzyiqdəki məhz aşağı hədd. Bu aşağı hədd isə ürəyin boşalma anına bərabər gəlir. Belə ki, ürək yığılıb boşalan bir orqandır. Yığıldığı zaman qanı damarlara atır və bu zaman qanı itələmək üçün 120 civə sütunu təzyiqə ehtiyacı var, millimetr civə sütunu. Daha sonra isə damara atdıqdan sonra ürək boşalır. O boşalan zaman isə ürəyə gələn damarlardan qan ürəyə dolur və o dolma anındakı təzyiq də, ürəyin divarlarının elədiyi təzyiq də diastolik təzyiq adlandırılır. Yəni aşağı təzyiq 80. Normalda 120-80 qəbul olunmuş bir standartdır, ancaq bu hər zaman stabil qalmır. Çünki elə insan var ki, onun təzyiqi 110-un 70-dir anatomik olaraq və yaşla artdıqca da, yəni insanın yaşı artdıqca da təzyiqin normal həddi yuxarıya doğru qalxır. Məsələn, siz 70 yaşındakı bir insana 120-nin 80 təzyiq normaldır desəniz, bu onun üçün normal olmaya bilər, hətta faydalı olmaya bilər və yaş artdıqca təzyiq 130-lara, 140-a qədər qalxır və bu normal həddir. Ancaq sözü gedən normal, məsələn, cavan yaşlı bir insanda 40 yaşındakı insanın 140-ın 90-a təzyiqinin olması artıq burada təzyiq xəstəliyinin olmağına nişan verir.